Ermənistanın baş naziri Nikol Paşinyan silah təhdidi altında Azərbaycanla sülh danışıqları aparılmayacağını bildirdi. Paşinyan bunu Azərbaycanın mayın 18-də başlayan geniş miqyaslı hərbi təlim ərəfəsində mayın 16-da deyib. Azərbaycan Müdafiə Nazirliyinin məlumatına görə təlimlərə 10 minədək şəxsi heyət, 120-yədək zirehli texnika, raket və artilleriya qurğuları, təyyarələr və pilotsuz uçuş aparatları cəlb edilib. Təlimlər mayın 22-sinədək davam edəcək. Xəzər Hərbi Tədqiqatlar İnstitutunun rəhbəri Cəsur Sümərinli deyir ki, Azərbaycanın indiki hərbi təlimləri sadəcə cari tədris planına uyğun keçirilir. Hazırki məqamda mən hər hansı bir toquşma gözləmirəm, amma bu müharibə ritorikası həm Ermənistan tərəfdən, həm də Azərbaycan tərəfdən həmişə davam edir. Çünki ümumiyyətlə bu ritorika ilə hakimiyyətlər öz xalqlarına bir mesajlar ötürürlər. Dağlıq Qarabağ münaqişəsi 1988-ci ildə Ermənistanın Azərbaycana ərazi iddiaları ilə başlayıb. 1994-cü il atəşkəs razılaşmasına qədər Azərbaycanın Dağlıq Qarabağ bölgəsi və ona bitişik 7 rayon işğal edilib. Münaqişənin həllinə ATƏT-in Minsk qrupunun həmsədirləri vasitəsilə edir. ABŞ, Rusiya və Fransa həmsədir ölkələrdir.